Fuad bəy indi çıxdı, görək nə xəbərlə gəlib. Nə üçün çağırmışdılar? Deməli, İctimai Təhlükəsizlik İdarəsinin rəisi Nurlan Məmmədxanlı ilə görüşdü və görüşdə vərəndigər əməkdaşlar iştirak edildi. Mənə xəbərdarlıq olundu ki, yəni öz tərəflərindən bildirdilər ki, həm çağırmanın səbəbi çıxışlarında, yazılarında ölkədə sabitliyə xələl gətirən fikirlər işlətməyim olur. Və mənim fəaliyyətim, yəni bu şəkildə fəaliyyətimi davam etdirmək ölkədə mövcud olan onların ifadəsində isə sabitlik üçün problem yaradır, təhlükə yaradır, qarşılıqlar bütün yaranmasına xidmət edir və bildirdilər ki, əgər mən bu fikirlərdən daşınmalıyam, ona deyə bilər ki, daşınmayacağım təqdirdə müəyyən qanunu tədbir görülməsi məsələsi gündəmə gələcək. Ona görə də yəni rəsmi mənə xəbərdarlıq olunur ki, mənim çıxışlarım, səsləndirdiyim fikirlər dövlətçiliyə və onların ifadələrindən isə dövlətçiliyə və ölkədəki mövcud sabitliyə təhlükə yaradır. Sizin fikriniz nədir? Necə qiymətləndirirsiniz? Hesab edirəm ki, tamamilə əsassız xəbərdarlıq idi. Mənim bugünə qədər olan istər televiziya çıxışlarım, istər Facebookdakı yazılarım və hər hansı qanunlar zib ölkədə mövcud olan şəraitə konfrontasiya sürüşləyən, radikal qarşı durmaya sürüşləyən hər hansı çalarlar yoxdur mənim fikrimdə. Mən ümumiyyətlə bizim əsas mövqeyimiz, tələbimiz ondan ibarət olub ki, sərbəst toplaşmaq azadlığına imkan yaradılmalıdır. İnsanlar sərbəst şəkildə öz fikirlərini, düşüncələrini ifadə eləməlidirlər və hakimiyyət bu siyasəti davam etdirəcək təqdir, yəni sərbəst toplaşmaq azadlığına qadağa qoyacağı təqdir, qadağanı davam etdirəcək təqdirdə, insan hüquqlarının pozulması, kobud şəkildə pozulması bu şəkildə davam edəcək təqdirdə bu cəmiyyətdə sosial partlayışlara, təlasımlara gətirib çıxara bilər. Yəni biz daha çox hakimiyyəti bundan xəbərdar eləməyə çalışmışıq ki, bu indiki siyasət dövlətçiliyimiz üçün, cəmiyyətimiz üçün təhlükəli perspektivlər vəd edir və bu siyasətdən daşınmaq lazımdır. Ona görə də hesab edirəm ki, bizim mövqeyimiz əvvəl necə idisə, bundan sonra da o şəkildə ifadə olunacaqdır. Çünki bizim tərəfimizdən hər hansı qanuna zidd mövqelər, münasibətlər ifadə olmur. Azərbaycan qanunları ilə, ölkə konstitusiyası ilə insanlara sərbəst toplaşmaq hüququ verilir, azadlığı verilir. Biz qanunla vətəndaşlara tanınmış bu hüquqdan istifadəni tələb edirik, bunun tərəfləri. Əgər bunu dövlətçilik üçün, sabitlik üçün təhlükə hesab edirlərsə, hesab edirəm ki, məhz bu fikrin özü yanlışdır. Yəni, bu mövqeyin özü yanlışdır və biz, mən hesab edirəm ki, siyasi fəaliyyətimi bu günə qədər davam etdirdiyim xarakterdə, istiqamətdə bundan sonra davam etdirəcəm. Yazılı xəbərdarlıq etdilər şifahi? Yazılı çağırış gəlmişdi, rəsmi çağırış gəlmişdi, şifahi xəbərdarlıq olurlar. Çox sağ olun müsahibə edirək, təşəkkür edirəm. Buyurun. Bir maşını oturdu. Gedirsən, get.